Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mayın 18-də saat 15:00 olan məlumata əsasən ölkə ərazisində qeyri-sabit, yağıntılı hava şəraiti davam edir. Milli Hidrometeorologiya Xidmətindən redaktor Aza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında Balakən, Oğuz, Zaqatala, Şəki, Qax, İsmayıllı, Şamaxı, Qobustan, Altıağac, Quba, Xaltan, Göyçay, Sabirabad, Xaçmaz, Salyan, Neftçalada arabir yağış, Şahdağda isə qar yağıb. Ayrı-ayrı yerlərdə şimşək çaxıb, yağıntılar leysan xarakterli intensiv olub. Mayın 18-i gecə saatlarında Qax rayonunun Əlibəyli və Ləkit kəndlərindən saat 11, 10, 11, 17 radələrində Sabirabad rayonu Kovlar və Ulacalı kəndlərinə diametri 8, 10 mm olan dolu düşüb.